SMM haqqında mən əslində çox danışmaq istəyirəm və həqiqətən də mənim planımda var idi bu haqqda danışmaq. Nəyə görə? SMM nədir? Sosial media marketing, belə deyək, sosial şəbəkələr üzərindən hər hansı bir brendin, hər hansı bir kampaniyanın, belə deyək, tanıtım məqsədi ilə idarə olunması deməkdir. Yəni, burada təbii ki, belə deyək də, sahibdarın və yaxud da hər hansı bir biznesmenin işlərini daha da çox insan görsün, tanısın deyə iş SMM şirkətinə düşür. Yəni, burada hər, belə deməsində, hər bir kampaniyaya SMM lazımdır və vacibdir hal-hazırda. Sadəcə bizim problemimiz nədir hal-hazırda Azərbaycanda? Mən bir SMM şirkəti rəhbəri olaraq deyə bilərəm ki, artıq 6 ildir mən bu işlə məşğulam və baxmayaraq ki, tam olaraq, belə deyim, ixtisasım SMM olmasa da mən marketing kurslarını bitirmişəm. Yəni, ixtisasım bilirsən nədir? Sadəcə marketingi çox gözəl bilirəm və bunun sertifikatını almışam. Kek Robert'dan almışam sertifikatı bu arada. Və artıq ümumilikdə götürsək 15 ildir marketing işindəyəm, amma 6 ildir sırf SMM və reklamla məşğulam. Sadəcə bizim problemlərimiz yaşanır SMM-də nədir? Müştərilər SMM-in hələ də nə olduğunu başa düşmürlər. Yəni, belə deyək də, doğru bilinən yanlışlar var. SMM-i çox adam marketingə market deyən insanlar var hal-hazırda. Yəni, hansı marketdə olacaq, hansı marketdə satacaqsınız məhsulumuzu kimi suallar verirlər. Yəni, nə qədər, belə deyim, biz yaxşı tərəfdən də baxsaq, amma bu belədir, belə suallar verən var. Və mənim həqiqətən bu SMM-də müştərilər tərəfindən gələn qıcıq suallar var ki, mən çox məsləhət edərdim ki, ümumiyyətlə SMM şirkətinə müraciət etməmişdən qabaq, az da olsa SMM haqqında bir mariflənsinlər. Mən çox müştərilərlə rastlaşıram və həqiqətən də belə deyim, telefon vasitəsilə müraciət edirlər, saytımla məni tapırlar, müraciət edirlər, soruşurlar. SMM xidməti göstərirsinizmi? Bəli, göstəririk, amma sonradan bu SMM xidməti açılanda mən nə xidmət göstərirəm? Burada ortağa çox, belə deyək, SMM-ə heç bir aidiyyəti olmayan suallar çıxır. Misal üçün, SMM bildiyimiz kimi sosial media marketing üzərindən, yəni sosial şəbəkələr üzərindən bir reklam tanıtım deməkdir. Və bu və bunun idarəsi ilə məşğul olan, idarə etməsi ilə məşğul olan şirkətə SMM şirkəti deyilir. SMM spesialistləri edirlər bunu. Sadəcə bu müştərilər bunu başa düşmürlər ki, hal-hazırda Azərbaycanda, yəni bəlkə də başqa ölkələrdə SMM-də digər belə deyim, sosial medialardan da istifadə edirlər, sosial şəbəkələrdən istifadə, misal üçün, Kontakt, Adna Klassiki, misal üçün, təzə-təzə indi Azərbaycanda LinkedIn başlayıblar SMM-ə qoşmağa, yəni Facebook, Instagramdan başqa. Amma əksəriyyəti Facebook və Instagram üzərindən şəxsi səhifələrin, şəxsi brendlərin səhifələrinin idarə olunmasından burada söhbət gedir. Və müştəri ilə görüşürsən xidmətləri, belə deyim, göstərsən ki, SMM nədir, SMM nə işlə məşğuldur və ortaya çıxan suallar. Mən ən çox vurğulamaq istədiyim suallarda heç bir halda bir SMM şirkəti, ki mən onların işdə heç kimin işini pisləmək istəmirəm, amma hər hansı bir SMM şirkəti müştərinin, misal üçün, Instagramda nə qədər artım olacaq, nə qədər follow artım olacaq deməsinin qarşısında 20 min, 10 min, 30 min söz deyirsə, yəni bu rəqəmləri heç bir halda deməməlidir SMM şirkəti, çünki bu mümkün deyil. Bildiyiniz kimi, Facebook, Instagram bir saytdır və bu sayt markındır. Milyonlarla, belə deyək də, ayda 2 milyon, 3 milyon baxış olan bir şeydir bu ki, misal üçün, necə deyim, hal-hazırda da ən çox istifadə olunan sosial şəbəkələrdədir və mark özü targetingdə, misal üçün, targetə pul qoyduğumuz halda mən hər dəfə müştəriyə deyirəm ki, mən necə deyə bilərəm ki, mən follow artırmasına 10 min, 20 min, 30 min ayda garantiya verirəm. Halbuki bunu mark özü garantiya vermir. Mark özü öz sosial şəbəkəsində, öz saytında ödənilən targetdə, belə deyim, reklam üçün ayrılan pulda heç bir halda konkret rəqəm göstərmir və like-a,
follow-un artırılmasına belə deyək ki, garantiya vermir. Sadəcə axvata, yəni görüntüyə garantiya verir. Mən hər dəfə başa salıram bunu müştəri, amma hər dəfəsində belə deyəndə şirkətlər adətən sual işarəsi yaranır ki, nəyə görə bu insan yəqin onda işin bilmir ki, bu mənə garantiya vermir. Azərbaycanda ən çox yanlış olan bir fikirdir ki, hər bir şeyə garantiya istəyirlər. Adicə, misal üçün, həkimə gedirlər, əməliyyata garantiya istəyirlər. Amma əslində, bəzi işlər var ki, bu paltar deyil, geyim deyil. Yəni, hər bir şeyin garantiyası olmur. Hər hansı bir insan, hər hansı bir SMM şirkəti və yaxud da fərdi bir şəx SMM-lə məşğul olursa və garantiya verirsə ki, Instagramda follow artımın eləyirəm, bilin ki, bu paneldir, bilin ki, bu fake-dir, bilin ki, bu sadəcə hazır proqramlarla sizin səhifələrə, belə deyim, yüklənilən, heç kimə lazım olmayan fake profillərdir. Kimsə bunu istəyirsə ki, göz aldadıcı bir rəqəm olsun, follow artımı olsun, təbii ki, o başqa SMM şirkətlərindən işləyə bilər, amma mən çox xahiş edirəm. SMM.co.az, bu bizim saytımızdır. Mənə müraciət edən müştərilər heç bir halda follow artımı məndən istəməsinlər, çünki biz fake işlər görmürük və çalışırıq ki, bundan uzaq olaq. İkinci sual, misal üçün, məhsulum nə qədər satılacaq? Yanlış sualdır. SMM-də məhsul satışı deyilən bir şey yoxdur. Biz məhsulun satışı ilə, yox, tanıtımı ilə məşğuluq. Yəni ki, mən sizin məhsulu sizin adınızdan, sizin səhifədə gözəl bir şəkildə insanlara çatdırıram, auditoriyaya çatdırıram. Və mən başa salıram ki, belə bir şey var. Bunun adresi, telefon nömrəsi, nə bilim, hər hansı bir sizin sayt, əlaqə belə deyim, vasitələri ilə sizi tapa biləcəklər. Təbii ki, bu onun üçündür, SMM onun üçündür, tanıtımdır. Amma sual verəndə ki, misal üçün, nə qədər satış olacaq, ay ərzində nə qədər garantiya verirsiniz, hər hansı bir yenə deyiləm şirkət buna garantiya verirsə, ümumiyyətlə, SMM-dən bir anlayışı yoxdur. Mən bunları çox istəyirdim vurgulayım və həqiqətən də, belə deyək də, doğru bildiyimiz yanlışlardır bunlar hamısı. Yəni, SMM haqqında çox istəyərdim. Növbəti blog çəkilişlərim olacaq, inşallah SMM haqqında danışacaq və mənə çox müraciətlər gəldi artıq. Bilmirəm sevinim, bilmirəm üzünüm. SMM şirkəti əslində bu dəqiqə çox yayılıb. Bilən də SMM-lə məşğuldur, bilməyən də marketing planın, bilən də bilməyən də hər hansı bir dizayn işini görən dizayner də, hər hansı bir tələbə də SMM-lə iş görür. Amma SMM bir sənətdir, bir işdir, bir bunun strategiyasını bilmək lazımdır öncədən. Ona görə də müraciət eləyəndə belə bir şey də olur ki, xanım, mənə aldadıblar, onlar ödənişi sonradan verim. Yəni, o qədər belə ortalığa çıxan SMM adı ilə ortaya çıxan insanlar var ki, artıq bizim də, belə deyim, bizə olan etibarı da öz əməlləri sayəsində bizə olan etibarı artıq sarsıldılar və biz sadəcə müştəriyə onu deyə bilirik ki, əgər həqiqətən də inam yoxdursa, onda bizimlə əməkdaşlıq eləməyin. Yəni, inam olmayan yerdə heç bir əməkdaşlıq baş tuta bilməz. Əsas olaraq, qarşılıqlı inam və etibar olmalıdır. Yəni, əslində, yenə deyirəm, SMM haqqında danışılacaq çox sözüm var, ürəyim doludur bu barədə. Çünki həqiqətən də SMM anlayışı Azərbaycanda tam olaraq hələ ki, oturuşmayıbdır. Bir də baxıram ki, mail çoxdur cavanlarda, gün ərzində SMM saytımdan, yəni smmseo.az bu mənim saytımda, burada müraciət edən insanlar arasında 5-i müştəri olursa, bir 6-sa SMM kursunuz varmı? SMM-i sizdən öyrənə bilərik kimi suallar verirlər. SMM kursum yoxdur. Amma bizi izləsəz, hər dəfə bir açıqlamasını verəcəm SMM-dən, nələr doğrudur, nələr yanlışdır. İnşallah ki, bizi izləməyə davam edin.